Ukraynanın düzənlikləri və meşələri qanlı döyüşlərdən sonra Rus və Ukrayna əsgərlərinin, eləcə də mülki vətəndaşların cəsədləri ilə örtülüb. Российских войсковых мы дуже часто знаходимо, тобто Rus hərbçilərini çox tez-tez tapırıq. Yəni ön cəbhə hərəkət edir. Ruslar geri çəkilir. Ölənlərin cəsədləri qalır. Ukraynalıların cəsədləri isə daha az olurdu. Çünki biz azad etdiyimiz ərazilərdə öz hərbçilərimizi də yığırıq. Həmçinin bölmələr də öz ölənlərini götürməyə çalışırlar. Amma razılaşmalar olmadığından mübadilələrdə cəsədləri orada dəyişmək və götürmək mümkün olmur. Tərəflər arasında bu imkan yoxdur. Yəni digər tərəf cəsədləri götürməyə icazə vermir. Yalnız mübadilələr var. Yalnız mübadilələr və bu mübadilələr 2 ayda bir baş verir. Yəni biz rus hərbçilərinin cəsədlərini tapırıq. Bu məlumatı baş qərargaha təqdim edirik və artıq razılaşmalar rus hərbçilərinin cəsədlərinin mübadilə üçün verilməsi ilə bağlı olur. Ukraynalı hərbçilərin cəsədləri isə mübadilə olunur. Müharibədən əvvəl Oleksiyin rəhbər olduğu plazdarm axtarış qrupu hər iki dünya müharibəsində həlak olanların axtarışı üzrə ixtisaslaşmışdı. Lakin 2014-cü ildən etibarən onlar artıq Rusiya-Ukrayna müharibəsində həlak olanların nəşələrini axtarırlar. Onun sayəsində minlərlə insanın qalıqları ailələrinə qaytarılıb və layiqincə dəfn olunub. Mənim dövrümdə belə axmaqlıq yox idi və Yosif Vasarionoviç Stalin, belə şevronlar taxan insanlar var. Və mən sadəcə anlamıram. Bir insan ki, milyonları öldürüb, zindanlarda və konsentrasiya düşərgələrində insanları əzib. Belə bir insanı necə taxmaq olar? Bu qədər itirilmiş insan, ruh və indi bu şəhərin sərhədi yoxdur və o daim yenidən doğulur və hər şey yenidən başlayır. Bu mənasızlıq, bu dəhşət və bu qorxulu müharibə insanları bir-birini öldürməyə gətirib çıxarıb və buna sevinirlər. Sevinirlər ki, düşməni öldürüblər. Sevinirlər ki, orada kimisə yaralayıblar. Gör, bəşəriyyət hara gəlib çıxıb. Biz nə vəziyyətə gəldik? Amma biz öz evimizdəyik. Öz binalarımızı, evlərimizi, torpağımızı, uşaqlarımızın gələcəyini qoruyuruq. Bugün döyüş meydanından çıxardıqları qalıqların əksəriyyəti Tatarıstanın Alqa batalyonunun əskərlərinə aiddir. Şivron. Alqa. Təxminən şevronlardan görünür ki, bunlar onların yeni yaradılmış şərq bölgələrinə olan bölmələrdir. Bu telefonun sim kartı və əgər sənədlər yoxdursa, bu nömrələr Rusiyada pasport məlumatlarına bağlı olur. O zaman həmin şəxsin şəxsiyyəti müəyyənləşdirmək mümkündür və artıq onu evə qaytarmaq olar ki, onu layiqincə dəfn etsinlər. Oleksiy deyir ki, tapdıqları qalqların çoxu Rusiyada yaşayan milli azıqlara aid olur və ən önə göndərilən bu əskərlərin avadanlıqları adətən müasir müharibə dövrünə uyğun deyil. Bugün çıxardıqları cəsədlərin dəbilqələri isə 40-cı illərdən qalma dəbilqələrdir. Təxminən 40-cı illərin şlemi, yəni heç nəyə dəyişməyiblər. Sadəcə bəzi əlavə elementləri əlavə ediblər və belə metal hissələrlə gəzirlər. Anbarlarda çoxlu belə dəbilqələr var və bunlar şərq bölgələrindən olan bölmələr üçün istifadə edilə bilər. Çünki onların yeni nəsil avadanlığı çox azdır. Adətən köhnə avadanlıqlar təchiz olunurlar. Bugün çıxardıqları nəşələrdən biri isə Ukraynalı əskərin qalıqlarıdır. Tamamilə yanıb, bədəni yanıb, amma sümüklərindən bioloji material götürmək mümkündür. Bu artıq bizimdir, bizim oğlanımızdır. Piksel görə bilirik. Bəli, bu bizimkilərdir. Piksel, можемо бачити. Да, це наше. Döyüş meydanında cəsədlərin çıxarmaq Rus qoşunlarının davamlı atəşləri səbəbindən çətinləşir. İndiki vəziyyət çox çətindir. Çünki çoxu dronlar var və bunlar daima səni izləyirlər. Əgər bir çantanı açmağa başlayırsan, dərhal dronlardan həmin cəsəd üçün qara çantanı görürlər və hər şey ora uçur. Bütün kalibrli silahlar, bütün artilleriya ora atılır. Dronlar daima sənin arxanca izləyirlər. Yəni sənə bu cəsəd götürmək üçün çox vaxt verilmir. Sadəcə gördüyün bir-iki cəsədi götürürsən. Bəzən yeni ölmüş cəsədlər olur və bu çox çətindir. Onları daşımaq lazım gəlir. Elə olub ki, biz keçmişik və bir neçə 100 metr məsafəni təxminən 4 saat qət etmişik. Çünki dronlar və artilleriya davamlı olaraq atış açır. Biz dislokasiya yerinə necəsə çatmalıyıq. Нам до місця локації треба дібратись. Həmçinin Yukov vurğulayır ki, Ukraynalılar ölülərlə savaşmırlar və onlar bütün ölənlərin nəşələrinə hörmətlə yanaşmağa çalışırlar. Həm Rus, həm Ukrayna hərbçilərini, yəni hamısını, biz ölüləri özümüzə və ya düşmənə bölmürük, sadəcə hamısını götürürük. Sonra kimini evə göndərib, kimini təhvil verəcəyimizi müəyyənləşdiririk ki, yaxınları onlara dəfn edə bilsin.
Yəni biz həm yayda, həm də qışda çalışırıq. Bizdə istirahət günü anlayışı yoxdur. Bizim məqsədimiz itkin düşmüş ruhları cəbhələr arasında və mövqelərdə qalmış cəsədləri geri qaytarmaqdır. Biz anlayırıq ki, bəlkə də biz onlar üçün evə qayıtmaq üçün son ümidiyik.